ye ged ağıllı ol. Sən səhv gəlmişsən. Ramiz Ağulayev piyan idi, əməli başlayıb. Bıçaq attı mənə, çəkildim bir rədi, tutdum qolundan da. Törətdiyiniz əmələ görə peşmansınız mı? Peşmanam ki, yetim uşağı da oluyor. 2013-cü il aprelin 19-unda Bakının Yasamal rayonunda şəxsi münasibətlər zəminində Molla ləqəbli Ramin Cavadovu qətlə yetirən şəhər sakini Fətulla Əlmədətovun təqsirləndirilməsinə dair cinayət işi. Qəsdən öldürmə deyil. Kriminaldan.